Salam uşaqlar, hər vaxtınız xeyir olsun. Bu videoda 7-ci sinif riyaziyyat dərsliyi kitabından səhifə 82-də olan mövzunun üçbucaqların konqruentliyinin 3-cü əlaməti mövzusunun izahını verəcəm. Biz artıq üçbucaqların konqruentliyinin 1-ci əlamətini, 2-ci əlamətini öyrənmişik. Gəlin əvvəlcə, mövzuya başlamamışdan əvvəl 1-ci və 2-ci əlaməti yadımıza salaq. Deməli, üçbucaqların konqruentliyinin 1-ci əlaməti TBT əlaməti idi. Yəni, tərəf, bucaq, tərəf əlaməti idi. Bir üçbucağın, çəkək, şəkil formasında da göstərək, bir üçbucağın iki tərəfi və onlar arasındakı qalan bucaq, uyğun olaraq digər üçbucağın iki tərəfi və onlar arasındakı qalan bucağa konqruentdirsə, demişdik ki, bu üçbucaqlar konqruentdir. Baxın, bizdə üçbucağımızdan adlandırsaq A, B, C və A1, B1, C1 kimi. Burada AB tərəfi A1, B1 tərəfinə, BC tərəfi B1, C1 tərəfinə və B bucağı da B1 bucağına konqruent olduğuna görə, üçbucağın konqruentliyinin birinci əlamətinə görə bu üçbucaqlar konqruent idi. İndi ikinci əlaməti yada salaq. İkinci əlamət. Deməli, ikinci əlamət isə B, T, B əlaməti. Yəni, bucaq, tərəf, bucaq əlaməti idi. Bu necə idi? Şəkil üzərində göstərsək. A, B, C və A1, B1, C1 üçbucağında bir üçbucağın bir tərəfi və ona bitişik iki bucağı uyğun olaraq digər üç bucağın bir tərəfi və ona bitişik iki bucağına konqruentdirsə, demişdik ki, bu üç bucaqlar konqruentdir və BTB əlaməti adlanırdı. Yəni, bucaq tərəf bucaq əlaməti. Bizim üç bucaqlarda, baxın, AB tərəfi A1, B1 tərəfinə konqruentdir və həmçinin A bucağı A1 bucağına, B bucağı B1 bucağına konqruent olduğuna görə, üç bucaqların konqruentliyinin ikinci əlamətinə görə demişdik ki, bu üç bucaqlar konqruentdir. İndi üçüncü əlamətə nəzər salaq. Üçüncü əlamət isə uşaqlar, bu mövzuda öyrənəcəyin bu əlamət T, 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 yəni tərəf, tərəf, tərəf əlamətidir. Bu əlamət necə idi? Şəkil çəkək. Bir üçbucağın, deməli, adlandırsaq A, B, C və A1, B1, C1 üçbucaqlarından bir üçbucağın, deməli, bir üçbucağın üç tərəfi uyğun olaraq digər üç bucağın üç tərəfinə konqruentdirsə, onda bu üç bucaqlar konqruentdir. Bizim üç bucaqlarda AB tərəfi A1, B1 tərəfinə, BC tərəfi B1, C1 tərəfinə, AC tərəfi A1, C1 tərəfinə konqruent olduğuna görə, bu üç bucaqlar deməli bir-birinə konqruentdir deyəcək. Bunu da bu mövzuda indi öyrənəcəyim. Gəlin indi bunları silək, başlayaq mövzuya. Deməli, mövzumuzun fəaliyyət bölməsinə baxıram. Deyir ki, birinciyə baxıram. Deyir tərəfləri AB bərabərdir 3 cm, BC bərabərdir 5 cm və AC bərabərdir 6 cm olan ABC üçbucağını qurun deyir. Biz bundan əvvəlki mövzuda üçbucağın 3 tərəfi veriləndə necə üçbucaq qurulur onu izah eləmişdik. Gəlin burada da bir yada salaq. Yenə də ətraflı öyrənmək istəyən bundan əvvəlki videoya nəzər sala bilər. Deməli, bir M düz xətti çəkirdik və M düz xətti üzərində bir A nöqtəsi qeyd edirdik. Daha sonra pərqarın qolları arasındakı məsafəni, məsələn, 6 cm, buna baxaq da, 6 cm-i götürək. 6 cm uzunluğunda açırıq və pərqarın iti ucunu A nöqtəsindən yerləşdirərək, burada radiusu 6-ya, mərkəzi A nöqtəsində olan, radiusu 6-ya bərabər olan və mərkəzi A nöqtəsində olan bir çevrə çəkirik. Və bu çevrənin M nöqtəsi ilə, M düz xəttinin kəsişmə nöqtəsində C ilə işarə edirəm. Daha sonra
Pərqarın qolları arasındakı məsafəni 3 cm uzunluğunda açıram və yenə də pərqarın iti ucunu A nöqtəsində qoyaraq radiusu 3 cm olan mərkəzi də A nöqtəsində olan digər çevrəmizi çəkirəm. Daha sonra pərqarın qolları arasındakı məsafəni 5 cm uzunluğunda açıram və pərqarın iti ucunu S nöqtəsində qoyaraq, S nöqtəsində yerləşdirərək, mərkəzi S nöqtəsində olan və uzunluğu 5 cm-ə bərabər olan digər çevrəmizi çəkirik. Və bu iki çevrənin kəsişmə nöqtəsini işarə edirəm B nöqtəsi ilə. Və A ilə B-ni birləşdirirəm, B ilə də S-ni birləşdirirəm. Bu şəkildə bizdən tələb olunan, deməli, ABC üç bucağını qurmuş oluruq. Gəlin indi bu çevrələri silək. Artıq bu çevrələr bizə lazım deyil. Belə. Bu şəkildə, deməli, uşaqlar, ABC üç bucağını qurmuş olduq. Tərəfləri verilən ölçülərdə olan ABC üç bucağını qurmuş olduq. Qaldıraq bunu yuxarı bu şəkildə. Aha. Bu deməli bizdən tələb olunan ABC üç bucağıdır. İndi nə deyir? Deyir tərəfləri ikinciyə baxıram. Bax bu ikinci fəaliyyəti oxuyuram. İkincidə isə deyir ki, tərəfləri A1B1 bərabərdir 3 cm. B1C1 bərabərdir 5 cm. Və A1C1 bərabərdir 6 cm. Olan A1B1C1 üç bucağını qurun deyir. Uşaqlar, bu üç bucaqların tərəflərinə baxın. Burada AB 3 cm idi, burada A1B1 3 cm idi. Burada BC 5 cm idi, burada da B1C1 5 cm idi. Burada AC 6 cm idi, A1C1 6 cm idi. Təbii ki, biz bu üç bucağı qursaq, yenə də ABC üç bucağına bərabər olan bir üç bucaq alacaq. Çünki üç tərəfi də eynidir. Elə ona görə də gəlin bu şəkil elə götürək. Çünki eyni üç bucaq alınacaq. Sadəcə nə olacaq? Tərəfləri bir-birinin, deməli, sadəcə tərəflərin adları dəyişəcək. Bax, bu şəkildə, deməli, digər üç bucağımızı qurduq. Belə, bu da oldu bizim digər üç bucağımız. Bunun indi adını dəyişsək bir dənə. Buna da yazıram A1, A1, B1, C1 üç bucağı. Tərəflər eynidir. Nədir? AB, deməli, AB bərabərdir A1, B1-ə, BC bərabərdir B1, C1-ə, AC tərəfdə bərabərdir A1, C1-ə. Nəyə görə? Çünki tərəflərinin uzunluqları eynidir. Yəni, eyni üç bucaq alınacaq qurmada. İndi baxaq üçüncüyə. Üçüncüdə deyir ki, alınmış ABC və A1B1C1 üç bucaqlarını şəkil 2-də göstərildiyi kimi yerləşdirin. Aha, şəkil 2 bu şəkildədir. Deməli, bax, A1B1C1 üç bucağını gətirib buradan bu şəkildə yerləşdiririk. Burada olur B1. Deməli, bu həm də A1-dir. Bu da C1. Belə, bu şəkildə deməli yerləşdirdik. Burada indi hansı tərəflər eyni oldu? AB tərəfi A1-B1 tərəfinə, BC tərəfi B1-C1 tərəfinə və AC tərəfi üst-üstə düşdü A1-C1-nə. Yerləşdirdik. İndi nə deyir? B və B1 nöqtələrini birləşdirin. Bu şəkildə B ilə B1-i birləşdiririk. Bu şəkildə birləşdirdik B və B1 nöqtələrini. İndi nə deyir? Deyir ki, alınmış A, B, B1 və C, B, B1 üç bucaqlarının növünü müəyyən edin. A, B, B1.
Aha. Uşaqlar, A, B, B, 1 üç bucağına baxın. Rəngini dəyişək, göstərək hansı üç bucaqdır. Bax, bu üç bucağa baxırıq. A, B, B, 1. Bu üç bucaqdan söhbət gedirdim. Bu necə üç bucaqdır? Fikir verin, bu üç bucaqda A, B tərəfi A, 1, B, 1 tərəfinə bərabər idi. Bunlar yan tərəflər olsa, deməli bu bərabər yanlı üç bucaqdır. Bərabər yanlı üç bucaqda da biz demişik ki, oturacağa biçik bucaqlar bərabərdir. Bunu dördüncüdə soruşur. Dördüncüdə cavab verər yanda. Bu üç bucaq bərabər yanlıdır. Bunu deyək, kifayətdir. Bu A, B, B, 1, 3 bucağı oldu, bərabər yanlı. Həmçinin soruşur C, B, B, 1, 3 bucağını növü. C, B, B, 1, 3 bucağı hansıdır? Gəlin onu da göstərək. Baxın, bu da C, B, B, 1, 3 bucağıdır. Bəs bu 3 bucaq necə 3 bucaqdır? Burada da B, C tərəfi, B, 1, C, 1 tərəfinə konquriyyətdir. Deməli, bu 3 bucaq da bərabər yanlıdır. Deyir, A, B və A1, B1 tərəfləri haqqında nə deyə bilərsiniz? Artıq dedik, bu tərəflər bir-birinə konquriyyətdir. Həmçinin BC və B1, C1 tərəfləri bir-birinə konquriyyətdir. Ona görə də bu üç bucaqlar bərabər yanlı üç bucaqlar. Çünki yan tərəflər bir-birinə bərabərdir. İndi dördüncüyə baxıram. Bucaq A, B, B1. A, B, B1. Hansı bucaqdan söhbət gedir? A, B, B1. Bax, bu bucaqda. Bucaq A, B, B, 1 və bucaq A, B, 1, B bucaqları. A, B, 1, B bucağı da bax bu bucaqdır. Bu bucaqlar haqqında deyir, nə deyə bilərsiniz? Biz A, B, B, 1, 3 bucağının bərabər yanlı olduğunu dediksə, burada A, B, B, 1 və A, B, 1, B bucaqları oturacağa bitişik bucaqlardır. Və bərabər yanında da oturacağa bitişik bucaqlar bir-birinə bərabər idi. Deməli, biz bunu alfa ilə hər ikisini işarə edə bilərik. Çünki oturacağa bitişik bucaqlar bir-birinə bərabərdir, bərabər yanlı üç bucaqda. İndi dördüncüyə baxsaq, dördüncüdə nə deyir? Dördüncünün davamında nə deyir? Deyir, C, bucaq C, B, B1. Bu hansı bucaqdır? Deməli, bunun da rəngini dəyişək, fərqli olsun. Bucaq C, B, B1. Bax, bu bucaqla bucaq C, B1, C bucağı. C, B1, B bucağı haqqında soruşur da. B, B1, C. Aha, bu bucağı soruşur. Deməli, bu iki bucaq haqqında nə deyə bilərsiniz deyir. Bu C, B1, B üç bucağı bərabər yanlı üç bucağı idi. Axı, biz üçüncü fəaliyyətdə dedik. Bərabər yanlıdırsa, bizdən soruşulan bucaqlarda oturacağı bir çiğ bucaqlardır. Deməli, bunlar da bir-birinə bərabərdir. Və bunu da bir beta ilə işarə eləsək, bu üç bucaqların da bir-birinə konquriyyət olduğunu deyə bilərik. Bəli, soruşur, bu üç bucaqlar konquriyyətdir mi? Bəli, konquriyyətdir. İndi baxırıq 5-ci fəaliyyətə. Deyir, ABC və A1, B1, C1 bucaqlarının konquriyyətliyini demək olar mı? ABC bucağı hansıdır? ABC. Bax, bu ABC bucağıdır. Bax, bu bütöv. A1, B1, C1. Bax, bu da A1, B1, C1 bucağıdır. Bu bucaqların konquriyyət olduğunu deyə bilərik. Bəli, deyə bilərik. Nəyə görə? Gəlin, buranı silək, göstərək nəyə görə deyə bilərik. Çünki, uşaqlar, burada bucaq ABC hansı iki bucağın cəminə bərabərdir? Bucaq AB, B1 ilə üstünə gəl, bucaq deməli CB, B1-in cəminə bərabərdir. Biz də bilirik ki, bucaq AB, B1 alfadır, CB, B1 isə betadır. Deməli, bu bucaq elə alfa plus betaya bərabərdir. Bəs bucaq AB, B1, C nəyə bərabərdir? A1, B1, C1 ilə verib, biz elə yazaq da, eyni şeydir onsu da, ikisi də. Bu bucaq nəyə bərabərdir? Bucaq A1, B1, C, daha doğrusu B, üstə gəl bucaq C, B1, B-nin cəminə. A1, B1, B bucağı da alfiyə bərabər idi, C, B1, B bucağı da B, betdiyə bərabərdir. İndi baxın. ABC bucağı da alfa plus beta cəmi oldu. A1, B1, C1 bucağı da alfa plus beta cəmi oldu. Deməli, dərəcə ölçüləri eynidir.
Onda bu bucaqlar bir-birinə konqruentdir. Bucaq ABC konqruentdir. Bucaq A1, B1, C1. Deməli, bu bucaqların konqruent olduğunu ispat elədik. İndi baxaq, davamında nə deyir? Soruşdum. Bu bucaqlar konqruentdir mi? Nə üçün? Bunu da izah elədik. İndi 6-cıya baxıram. Deyir, ABC və A1, B1, C1 üç bucaqları konqruentdir mi? Əgər konqruentdirsə, hansı əlamətə görə? Deməli, biz 3 bucaq ABC və 3 bucaq A1, B1, C1-in konqruent olduğunu göstərməliyik. Gəlin, burada artıq olanları silək. Bizə mani olmasın. Belə. İndi baxaq. ABC üç bucağından söhbət gedir. ABC. Yəni, bax, bu üstdəki üç bucaqdan söhbət gedir. Deməli, rəngini dəyişsək, bax, bu üç bucaqdan söhbət gedir. ABC. Bu üç bucaqla A1, B1, C1. Yəni, aşağıdakı üç bucaqdan. Bunun da rəngini dəyişsək, bax, bu. A1, B1 və C1. Bax, bu 2-3 bucağın konqruent olub, olmadığını bizdən soruşur. Bu 2-3 bucaqda biz əvvəldən nə demişdik? AB tərəfi konqruentdir, A1, B1 tərəfinə demişdik. Eləmi? Bəli, bu iki tərəf bir-birinə konqruentdir demişdik. Həmçinin BC tərəfi konqruentdir, B1, C1 tərəfinə demişdik. Bunları biz əvvəldən demişdik də, bu tərəflər bir-birinə konqruent idi. Çünki eyni ölçüdə qurmuşduq, bax, bu tərəfləri. Daha sonra və bundan əvvəl 5-ci fəaliyyət bölməsində də ispat elədik ki, ABC bucağı da konqruentdir, bucaq A1, B1, C1-ə. İndi uşaqlar, TBT əlamətinə görə. AB tərəfi A1, B1-ə, BC tərəfi B1, C1-ə və onlar arasındakı bucaq da bir-birinə konqruent olduğuna görə TBT əlamətinə, yəni tərəf-bucaq-tərəf əlamətinə görə biz deyə bilərik ki, ABC üç bucağı A1, C1, B1 üç bucağına konqruentdir. Yəni, üç bucaqların konqruentliyinin birinci əlamətinə görə biz ispat elədik ki, bu 2-3 bucaq bir-birinə konqruentdir. Aha, elə bizdən onun konqruentliyini soruşur və deyir ki, əgər konqruent isə hansı əlamətə görə dedik? TBT əlamətinə görə, yəni üç bucaqların konqruentliyinin birinci əlamətinə görə bu üç bucaqlar bir-birinə konqruentdir. 7-ci fəaliyyət bölməsində isə deyir ki, AC və A1, B1, A1, B1 yox, A1, C1 tərəfi deməlidir. Bu da səhv yazılıb, A1, C1. AC və A1, C1 tərəflərinin də konqruent olduğunu nəzərə alsaq. ABC və A1, B1, C1 üç bucaqlarının konqruentliyini necə ifadə etmək olar? Deməli, biz bu 2-3 bucaqda AB tərəfinin A1, B1-ə, BC tərəfinin B1, C1-ə konqruent olduğunu onsuz da demişik. İndi isə deyir ki, AC tərəfi də konqruentdir A1, C1-ə. Bu hansı tərəfdir? Bu üçüncü tərəfdir. Hər 2-3 bucağın üçüncü tərəfidir. Bu 2-3 bucağın da, bax, burada bir dənə göstərim mən. Bax, 2 dənə 3 bucaq əvvəldən qurmuşduq da. A1, B1, C1. Bir də, belə göstərim, ABC. Yəni, silək, ABC yazaq. Bax, bu 2-3 bucağı biz əvvəldən qurmuşduq. Və demişdik ki, A1, B1 tərəfi AB tərəfinə, deməli, BC tərəfi B1, C1 tərəfinə konqruentdir. Bunu biz demişik. İndi bizə şərt qoyur ki, əgər A1, C1 tərəfi də, yəni AC tərəfi də A1, C1 tərəfinə konqruent olarsa, biz bu 3 bucaqların konqruent olduğunu necə deyə bilərik? Bu isə 3 bucaqların konqruentliyinin 3-cü əlamətini ortaya çıxardır. Yəni, bir üç bucağın üç tərəfi uyğun olaraq digər üç bucağın üç tərəfinə konqruentdirsə, onda bu üç bucaqlar bir-birinə konqruentdir.
Bu da T, T, T əlaməti adlanır. Yəni tərəf, tərəf, tərəf əlaməti adlanır. Və indi artıq bizə teoremi deyir. Üç tərəfinə görə üç bucaqların kongruentliyi. Bir üç bucağın üç tərəfi uyğun olaraq digər üç bucağın üç tərəfinə kongruentdirsə, bu üç bucaqlar kongruentdir. Deməli, biz artıq üç bucağın kongruentliyinin üçüncü əlamətini göstərmiş olduq. İndi gəlin bunun ispatına baxaq. Bu teoremin ispatında, deməli, iki nənə üç bucaq çəkirik. Bax, bizə şəkildə göstərildiyi kimi iki nənə üç bucaq çəkək. Bu şəkildə. Bu şəkildə 2-3 bucaq çəkdik. Bir-birinə bərabər olan. A, D, B, bir də M, N, S. Deməli, burada AB tərəfi MC tərəfinə, AD tərəfi NC tərəfinə və BD tərəfi də MN tərəfinə bərabərdir, kongruentdir. İndi deyir, bu 3 bucaqlarda kongruentlikləri deyir. Kongruentliklərin gəlin yazı ilə də göstərək. AB tərəfi kongruentdir. Kongruentdir deməli MC-yə. Sonra AD tərəfi kongruentdir NC-yə. Və BD tərəfi də kongruentdir deməli MN-ə. Aha, bunların kongruent olduğunu yazdıq. Bu teoremin şərtidir. Bu 2-3 bucaqda bu tərəflər bir-birinə kongruentdir. Teoremin hökmü nədir? Bu üç bucaqların kongruent olduğu. Hökm deyir ki, ABD üç bucağı kongruentdir. Üç bucaq, deməli, üç bucaq MNC-yə. Biz indi bunu ispat eləməliyik. Yəni, adlarını eyni yazaq. CMN-ə. Ardıcılığı düzgün yazaq. İndi teoremin ispatına baxıram. Teoremi ispat eləmək üçün bu şəkilləri, bu 2-3 bucağı birləşdirək. Birləşik şəkildə çəkək. Bax, belə deyək də, BD tərəfi ilə MN tərəfini üst-üstə qoyaq. Burada da 4 dənə dama, burada da 4 dənə dama. Bax, belə. Biz də yuxarıdakı 3 bucağı, deməli, yuxarıdakı 3 bucaqda BD tərəfi ilə MN tərəfini üst-üstə qoydum. Qalan hissəsi bura A-dır, bura C-dir. Bax, bura həm D-dir, həm N. Üst-üstə qoymuşam axı. Burada həm B-dir, həm M. Üst-üstə qoyduğuma görə. İndi burada AB tərəfi BC tərəfinə, AD tərəfi, deməli, NC tərəfinə və bu tərəfdə ortaqdır. Üst-üstə ilə kongruentdir. Yerləşdirdik üst üstə. İndi iki tərəfin kongruent olduğunu bilirik. AB MC ilə, AD də NC ilə kongruentdir. Üçüncü tərəf də üst üstə düşür. Bu zaman biz burada necə üç bucaq alırıq? ABC üç bucağına baxsaq, bax bu ABC üç bucağına baxsaq, bu ABC üç bucağı necə üç bucaqdır? Yan tərəfləri bir-birinə bərabərdir. Deməli, bərabər yanlıdır. Bu zaman oturacağa biçik bucaqlar bir-birinə bərabərdir. Deməli, bucaq A kongruentdir, bucaq C-yə. Nəyə görə? Çünki ABC üç bucağı bərabər yanlı üç bucaq oldu. Biz buradan oturacağa biçik bucaqların bir-birinə kongruent olduğunu göstərdik. İndi onda üç bucaqların, deməli, bunların kongruent olduğunu göstərdi. Onda üç bucaqların kongruentliyinin biz birinci əlamətinə görə, yəni TBT əlamətinə görə deyə bilərikmi bu üç bucaqlar, bu iki üç bucaq kongruentdir? Bəli, deyə bilərik TBT əlamətinə görə. Nəyə görə? Çünki AB kongruent idi MC-yə. AD, bax bu tərəf NC-yə kongruentdir. AD kongruentdir NC-yə və biz göstərdik ki, bucaq A da kongruentdir bucaq C-yə. Onda bir üç bucağın iki tərəfi, onlar arasındakı qalan bucaq.
Uyğun olarak diğer üç bucağın iki tarafı onlar arasındaki kalan bucağa kongruent olduğuna göre bu üç bucaklar kongruentdir. Yani üç bucak A, B, D kongruentdir. Üç bucak C, M, N. Hansı alamete göre T, B, T. Yani üç bucakların kongruentliğinin birinci alametine göre bu üç bucakların kongruent olduğunu ispat elədik. Deməli, indi nə deyir? Deyir, ikinci alamete göre ispat edin. İkinci alamete göre de ispat edersek, bu hansı alametidir? Bucaq tərəf bucaq alameti. BTB. BTB alametine göre de biz ispat eləməliyik. Bunu da necə ispat eləyə bilərik? Bu BD'ye fikir verin. BD təpədən çəkilmiş, təpədən oturacağa çəkilmiş mediandır. Nəyə görə? Çünki AD axı NC-yə bərabərdir. Ona deməli BD bu bərabər yanlı ABC üç bucağının, ABC bərabər yanlı üç bucağının təpə nöqtəsindən çəkilmiş mediandır. Biz də demişik ki, bərabər yanlı üç bucaqda təpə bucağından çəkilmiş median həm təm bölən, həm də hündürlükdür. Deməli bu həm hündürlükdür, həm də təm böləndir. Təm bölən də olduğuna görə deməli bu təpə bucağında, təpədə yaratdığı iki bucaq da bir-birinə kongruentdir. Yəni bucaq ABD kongruentdir. Bucaq CMN belə göstərək də. Bunlar kongruentdir. Həmçinin bucaq A kongruent idi. Bucaq C-yə oturacağı bir iki bucaqlar bir-birinə bərabər olduğuna görə bunun kongruent olduğunu demişdik. Və AB tərəfi də kongruent idi axı BC tərəfinə. CM tərəfinə yaxda. Bu tərəflərin də kongruent olduğunu demişik. İndi BTB əlaməti nədir? Bir üç bucağın bir tərəfi və ona bir çiğ iki bucağı uyğun olaraq digər üç bucağın bir tərəfi ona bir çiğ iki bucağına bərabər etsə, bu üç bucaqlar kongruent idi. Deməli, yenə də buradan üç bucağın kongruentinin ikinci əlamətinin əsasən də biz ispat elədik ki, bu üç bucaqlar bir-birinə kongruentdir. Belə, deməli, üç bucağın kongruentliyinin üçüncü əlamətini artıq öyrəndik. Sayfa 83-ə baxaq. Burada da deyir ki, fəaliyyət bölməsində deyir iki taxta parçasının bir ucunu üst-üstə qoyaraq mismarla tərpənməz lövhəyə bərkidin. Aha, baxın şəkildə verib. İki dənə taxta parçasıdır. Bir ucularını üst-üstə qoyur və mismarla bərkidir bir ucundan. Deyir taxta parçalarının digər ucularını hər iki tərəfdə müxtəlif vəziyyətlərdə saxlayın. Bax bu birinci vəziyyətdir, saxlayıb. Burada bu tərəfi dəyişməyib, deyir ki, bu tərəfi qaldırıb yuxarı biraz. Və bu şəkildə formanı alıbdır. Bu formada həmçinin bu tərəfi biraz deməli, sağa döndərib bu formanı alıbdır. Bu şəkildə taxta parçalarının qollarını fırladaraq müxtəlif vəziyyətlər yaradıb. İndi ikincidə deyir ki, bu taxta parçaları nə üçün hərəkət etdiyini izah edin. Bu taxta parçaları nəyə görə hərəkət edir? Çünki biz bu taxta parçalarını yalnız deməli, hərəsinin bir ucunu bir-birinə sabitləmişik. Digər ucları isə sərbəstdir və buradakı mismarın ətrafında fırlanır istədiyi qədər. Axı sərbəstdir, heç nəylə bərkidilməyib, heç yerə bərkidilməyib və istədiyi yerə biz onu fırlada bilərik. Həm sağa, həm sola, həm sağa, həmçinin digər qolunu da həm sola, həm sağa istədiyimiz tərəfə fırlada bilərik. Çünki bu taxta parçaları yalnız bir uclarından bir-birinə bərkidilib. Digər iki ucu isə digər ucuları, yəni hər iki ucu sərbəstdir. Ona görə biz onu hərəkət etdirə bilərik bu mismarın ətrafında. İndi deyir, necə etmək olar ki, taxta parçaları tərpənməsin? Necə eləyə bilərik? Təbii ki, biz bu taxta parçalarının digər ucunu mütləq necəsə sabitləməliyik ki, biz onu tərpədə bilməyək. Bunu da sabitləmək üçün üçüncü bir taxta parçası əlavə edirik və mismarla bu üçüncü taxta parçasını da digər taxtalara bərkidirik. Və bu şəkildə biz etdikdə bu taxtaları artıq tərpədə bilmirik. Çünki taxtanın hər iki ucu sabitlənibdir, bərkidilibdir. Üç bucağın dayanıqlı xüsusiyyəti deyil. Aha, bu dayanıqlı xüsusiyyəti odur ki, yəni bir-birinə taxta parçaları bərkidilib, ona görə də biz onları hərəkət etdirə bilmirik. Bu xüsusiyyətdən, məişətdən necə istifadə olunur? Baxın, şəkillərdə göstərilibdir. Məişətdə fikir verin, müxtəlif sahələrdə, yəni ən çox da görün tikinti sahələrində bu xüsusiyyətdən istifadə olunur. Çünki
taxta parçaları bir-birinə üçbucaq formada bərkidildikdə onlar daha möhkəm olur, daha sabit olur. Ona görə də dam örtüyündə, yəni tikinti sahələrində, görsüz şəkildə, velosipeddə bu üçbucağın dayanıqlıq vəziyyətindən istifadə olunur ki, möhkəmlik yaransın. İndi baxaq uşaqlar. Birinci məsələyə, çalışmalarda bu səhifə işləri üçdə bir dənə məsələ var. Ona baxaq və bu videonu yekunlaşdıraq. Birinci məsələmiz belədir. Deyir, şəkil 4-də verilmiş üç bucaqların kongruent elementlərini sadalayın. Bu üç bucaqlar kongruentdirmi? Hansı əlamətə görə soruşur. Bizə şəkil verilib, şəkildə kongruent olan tərəflər də verilib. Görsünüz, xətlərlə verilib də. Biz artıq bunu bilirik. Eyni bərabərdə xətlər bir-birinə kongruent olur. Burada AB tərəfi deməli, kongruentdir M-in tərəfinə. AC tərəfi kongruentdir. Burada AC-də 2 xətt varsa, 2 xətt digər üç bucaqda harada var? MK tərəfində. Deməli, AC tərəfi MK tərəfinə kongruentdir. Və BC tərəfində də 3 dənə xətt var. Digər üç bucaqda da KN tərəfində 3 xətt var. Deməli, BC tərəfi də KN tərəfinə kongruentdir. Bu tərəflərin kongruentliyi, bir də bucaqların kongruentliyini də deyə bilərik də. Biz demişik ki, uyğun tərəflər qarşısında duran bucaqlar da bir-birinə kongruentdir. Fikir verin burada. AB tərəfinin qarşısında hansı bucaq durub? C bucağı. Deməli, MN tərəfinin qarşısında duran K bucağına kongruentdir. Bucaq C kongruentdir, bucaq K-ya. İndi fikir verin. AC tərəfinə 2 xətt qoyub, burada da MK tərəfinə 2 xətt qoyub. Deməli, AC tərəfinin qarşısında duran bucaq B, MK tərəfinin qarşısında duran bucaq N-ə kongruentdir. Bucaq B kongruentdir, bucaq N-ə. Daha sonra BC tərəfinə 3 xətt qoyub, burada da KN tərəfinə 3 xətt qoyub. Deməli, BC-nin qarşısında duran A bucağı, KN-in qarşısında duran M bucağına kongruentdir. Bucaq A kongruentdir, bucaq M-ə. Belə. Hansı bucaqların və hansı tərəflərin kongruent olduğunu göstərdik. Üç bucaqlar kongruentdirmi? Bəli, əlbəttə ki, kongruentdir. Çünki biz indicə öyrəndiyimiz əlamətə görə T, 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 yəni tərəf, tərəf, tərəf əlamətinə görə. Üç bucaqların kongruentliyinin üçüncü əlamətinə görə. Bir üç bucağın üç tərəfi uyğun olaraq digər üç bucağın üç tərəfinə kongruentdirsə, deməli, bu üç bucaqlar kongruentdir. Bizim də üç bucaqlarda bir üç bucağın üç tərəfi digər üç bucağın üç tərəfinə kongruent olduğuna görə, üç bucağın kongruentliyinin üçüncü əlamətinə görə bu üç bucaqların kongruent olduğunu deyə bilərik. Belə uşaqlar, səhifə 83-ü də yekunlaşdırdıq. Növbəti videoda bu mövzuya aid olan çalışmaların davamını izah eləyəcəm. Bu videomuzda bu qədər. Sağ olun.